Sofiya da görkəmli Avstriya tarixçisi, alim və yazıçı Erix Feiglin Bolqar dilinə tərcümə edilmiş İpək yolu üzərində Odlar yurdu Azərbaycan tarixi kitabının təqdimatı keçirilib. Səfir Nərgiz Qurbanova arxeoloji abidələrlə zəngin olan Azərbaycan ərazisinin sivilizasiyanın qədim beşiklərindən biri olduğunu qeyd edib. O, ölkəmizin tarixən tolerantlıq nümunəsi, mədəniyyətlər arası və sivilizasiyalar arası dialoq diyarı kimi tanındığını vurğulayaraq, ölkəmizdə müxtəlif dinlərin qarşılıqlı hörmət və sülh şəraitində mövcud olduğunu, həmrəylik nümayiş etdirdiyini söyləyib. Diplomat Azərbaycan tarixinin faciəli məqamlarından olan Ermənistan-Azərbaycan münaqişəsinin uzun illər boyu həll edilməməsini təəssüf hissi ilə bildirib. Nərgiz Qurbanova münaqişə ilə bağlı BMT Təhlükəsizlik Şurası tərəfindən 1993-cü ildə 4 qətnamənin qəbul edildiyini xatırladaraq, beynəlxalq ictimaiyyətin Azərbaycana qarşı hərbi gücünü, istifadəsini, ərazilərimizin işğalını davamlı olaraq qınandığını vurğulayıb. Diplomat Bolqar dilində Azərbaycan tarixi barədə ilk fundamental əsər olan İpək yolu üzərində Odlar yurdu Azərbaycan tarixi kitabının ərsəyə gəlməsində Bolqarıstanın ehtiyatda olan zabitlər və Serjantlar İttifaqının üzvü ehtiyatda olan polkovnik Todor Enevin töhfələrini qeyd edib və ona təşəkkürünü bildirib. Bolqarıstan Elmlər Akademiyasının Tarix İnstitutunun direktor müavini Blagoves Niyagulov müasir qlobal dünyada xalqların bir-birini qarşılıqlı şəkildə tanımasının zəruri olduğunu deyib. Milli Elmlər Akademiyasının Tarix İnstitutunun direktoru Yaqub Mahmudov Azərbaycanda hələ 5000 il bundan əvvəl yaranan ilk dövlətlər, 237 il hökmranlıq etmiş Səfəvilər imperiyası, Müsəlman Şərqində ilk demokratik respublika olan AXC, 2-ci dünya müharibəsində SSR-nin qələbəsində mühüm rol oynayan Bakı nefti və digər məsələlər barədə məlumat verib. Azərbaycanın Bolqarıstanla münasibətlərinə toxunan Yaqub Mahmudov iki ölkə arasında tarixən mövcud olan dostluq əlaqələrindən bəhs edib. Kitabın tərcüməçisi Todor Enev nəşrlə ilk tanışlığından, əsərin onda necə dərin iz buraxmasından və beləliklə kitabın Bolqar dilinə tərcüməsinə qərar verməsindən söz açıb. O bildirib ki, onun dostları arasında azərbaycanlılar olduğu kimi ermənilər də var. Lakin ermənilərin tarixi olduğu kimi yox, özlərinə sərf edən kimi təqdim etməsi onu bu kitabı tərcümə etməyə vadar edib. Kitabın redaktoru Solmaz Süleymanova nəşrin Bolqar dilinə tərcümə edilməsinin tarixi barədə məlumat verib. O, kitabın Bolqar xalqına həqiqi Azərbaycan tarixini öyrənməyə imkan yaratdığını söyləyib. Xəyalə Məmmədova, İqbal Hacıyev, Hümbət Məmmədov, Azərtac, Safiya.